Nazirlər kabineti Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron, Yevlaq, Cəlləbəd, Masallı rayonları üzrə 190 manat məbləğində bir dəvəli gödəmənin verilməsi haqqında qərar verib. Biqaz xəbər verir ki, qərarda deyilir: Nazirlər kabinetinin 2020-ci il 7 aprel tarixli 127 nömrəli Qərər ilə təsdiq edilmiş koronavirus pandemiyası dövründə xüsusi karantin rejiminin tətbiq olunması ilə əlaqədar işsiz kimi qeydiyyatda olan şəxslərə bir dəfəlik ödənişin verilməsi şərtləri və qaydasına əsasən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron, Yevlax, Cəlləbad, Masallı rayonları üzrə 190 manat məbləğində bir dəfəlik ödənişi almış şəxslərə müvafiq qaydalara uyğun olaraq təkrar yoxlama keçiridildikdən sonra 190 manat məbləğində ödənişin verilməsi bir dəfəlik şəkildə həyata keçirilsin. Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Azərbaycan Respublikasının Maliyyə Nazirliyi bu qərardan irəli gələn məsələləri həll etsinlər.